Salam əziz şagirdlərimiz, bugünkü videoda mən sizə 11 apreldə keçirilmiş sınav imtihanında olan ingilis dili suallarının izahını verəcəm. Birinci sualdan başlayaq. This is a, yəni bu, boşluq verilib, şəkildəki nədir? Kibrit və kibrit match adlanır olacaq. This is a match, düzgün cavab A variantı. Burada carpet xalçadır, wash qol saatı. İkinci sual. Find the following word translation. Aşağıdakı sözün tərcüməsini tapın. This is a classroom olacaq. Bu sinif otağıdır. Classroom sinif otağı. Düzgün cavab A variantı. Üçüncü sual. The blouse is. Yəni bluz nə rəngdədir onu tapırıq. Qara rəngdədir və qara black adlanır. Düzgün cavab C variantı. Dördüncü sual. The weather is. Boşluq verilib. Yəni hava necədir? Burada şəkildə də gördüyümüz kimi qarlıdır. Qarla da snowy adlanır. Olacaq da weather is snowy. Düzgün cavab C variantı. 5-ci sual. Find the following words translation. Aşağıdakı sözün tərcüməsini tapın. Cold soyuq deməkdir. Düzgün cavab B variantı. 6-cı sual. This is a uniform. Boşluq var burada. Görək boşluğa nə olar? Şəkildə nə görürük? Hansı üniformanı görürük? Həkim üniformasını. Burada olacaq doctor uniform. Düzgün cavab C variantı. 7-ci sual. I can eat with my. Yəni mən yeyə bilərəm. Nə ilə? Təbii ki, A variantında mouse ağızı olacaq. Burada bununla yemək olmaz, qulaqla da olmaz. Ona görə B və C variantlarını çıxırıq. Burada elə qalır A variantı. 8-ci sual. I can see with my. Yəni bu da ona oxşardır. Mən görə bilirəm. Nə ilə? Təbii ki, gözlərimlə. With my eyes olacaq. Yəni dişlə görmək olmur, əllə də görmək olmur. Düzgün cavab B olur burada. 9-cu sual. What is it? Yəni bu nədir? Bu əldir. Əl, hand adlanır. Düzgün cavab C variantı. Burada knee dizdir. Head, baş. 10-cu sual. Find the following words translation. Yəni aşağıdakı sözün tərcüməsini tapın. Shoulder, chin deməkdir. Düzgün cavab B variantı. Bu qədər əziz şagirdlərimiz. Sualların izahı burada yekunlaşdı. Növbəti sınav imtahanlarında sizə uğurlar.